Çox təsirli yazıdır. Təxminən 2 ay əvvəl jurnalist Peyman Sadıqovun 33 yaşlı həyat yoldaşı ürək tutmasından qəfil vəfat etdi. Onun 10 yaşlı qız övladı hal-hazırda sümük xərçəngi xəstəliyindən əziyyət çəkir. Jurnalist özünün Facebook hesabında bunları yazıb. Stat. Ən gözəl nağıl idi, yaşandı, bitdi. Yollar bizi ayrı saldı, neyləsin ürək? İndi çox uzaqsan. Bir şeyi bil ki, sənsiz yaşamaq çox çətindir. Yenidən dünyaya gəlsəm, yenə də səni sevərəm, mənim cənnət mələyim. Sən mənim bu dünyada tək sevdiyim varlıq idin. İllər keçsə də, yenə də səni sevəcəm, ülkərim. Nə gözəl idi səninlə yaşadığım illər. Kaş o günlərə bir daha qayıda bilsəm. İllər necə tez ötüşdü. İnan ki, bizim sevgi dastanımız ən gözəl xatirədir. Kaş ki, səni yenidən qoxlayaraq, saçına tumar çəkə biləydim. Lakin bugün sənin məzar daşına sığal çəkərək, fəryad edib göz yaşları ilə təsəlli alıram. Hara baxsam, sən varsan, inan. Gül üzün gözlərimin önündən getmir, torpağına qurban olduğum. Səni hər zaman qəlbimdə yaşadacam. Hər gecə gəlib səni ziyarət edərkən hüzur tapıram. Başımı məzar daşına qoyduqda qəlbim rahatlayır, inan. Çünki mənim hüzur tapdığım yeganə yer sənin məzardaşındır. Allah şahiddir ki, səni ömrüm boyu sevəcəm və körpələrinin xoşbəxtliyi üçün əlimdən gələn edəcəm. Amma məni bu həyatda yalnız buraxma, nə olar? Sən ruhən mənimlə yaşayırsan və mənimləsən. Geri dönəcəyinə bütün qəlbimlə inanıram. Çünki sən vəfat etməmsən. Sadəcə olaraq uzaqlara getmisən. Çünki övladına geri dönəcəksən deyə bildirmişəm. Sən bizi heç vaxt yetim qoymarsan, çünki istəmərsən gözlərimiz daim yaşlar içində qalsın. Ona görə ki, bizi sevirsən və qıymarsan. Yuxuma gələcəyinə bütün qəlbimlə inanıram. Gecən xeyrə qalsın, mənim cənnət mələyim.